Bugün Azərbaycan Silahlı Qüvvələrinin yaranması günüdür. İlk dəfədir ki, ordu gününə qalib ölkə kimi qədəm qoyuruq. Azərbaycan 2020-ci ildə qazandığı qələbə ilə ordusunun gücünü dünyaya bəyan etdi və bu tarixə həkk olundu. Azərbaycan Silahlı Qüvvələrinin müasir silah-sursat, döyüş texnikası ilə təchizatı, şəxsi heyətin bacarığı qələbədə böyük üstünlüklər qazandırdı. Döyüş tapşırıqlarını və xidməti vəzifələrini layiqincə yerinə yetirən Azərbaycan əskərinin döyüş meydanında göstərdiyi şücaət, cəsarət, fədakarlıq və qətiyyət sayəsində işğal altında olan torpaqlarımız azad olundu. Azərbaycanın ərazi bütövlüyü təmin edildi. Xüsusilə də vətən müharibəsində aparılan döyüş taktikası ilə Azərbaycan dünya dövlətlərinə örnək oldu. Hansı ki, Ali Baş Komandan İlham Əliyevin əzmi sayəsində ordumuzun, döyüşçülərimizin qəhrəmanlığını gələcək nəsillər kitablardan, dərsliklərdən oxuyub öyrənəcəklər. Azərbaycan ordusu bundan sonra da ən müasir silahlarla silahlanacaq və öz gücünü, öz qüdrətini daim yüksəldəcək. Bunun için Azerbaycan ordusunun bütün potansiyalı var. Ben diyerdim ki, Azerbaycan ordusu 21. əsrin tələblərinə cevap veren müasir müharibə aparmış bir ordudur. Ve zəfər kazanmış bir ordudur. Azerbaycan ordusu 21. əsrin tələblərinə cevap veren en müasir silah ve texnikanı idare ederek dövüşlerde tətbiq eden bir ordudur. Ve bugün bizim çok büyük, tecrübeli, dövüşlerden çıkmış, kahramanlık göstermiş, gelebe kazanmış, işgalçıları darmadağın etmiş ve arazi bir türlü berpa etmiş bir ordumuzun şahsiyeti var. Bu baxımdan Azərbaycan ordusunun inkişaf etmiş ölkələrin orduları sırasında 50-ci yerdə qərarlaşması təsadüfi deyil. Zəfər bayramında da Azərbaycanın döyüşlərdə istifadə etdiyi müasir texnikalar dünyaya sübut edildi. Azərbaycan Silahlı Qüvvələri öz gücü ilə vətən müharibəsində tarix yazdı. Xalqımızın və dövlətimizin birgə qazandığı böyük qələbə uzun illər ordu quruculuğu istiqamətində aparılan islahatların nəticəsiydi. Gördülər bizim gücümüzü.